Bugün bizim müsahibimiz Qarabağ qazisi Cəfərov Cavanşirdir. Cavanşir müəllim, buyurun, biz sizi eşidirik. Bu əziz gündə bütün xalqımızı, bütün hərbçilərimizi, dostlarımızı, yaxın qohum əqrəblərimizi, qardaşlarımızı, bacılarımızı, analarımızı qəlbdən, ürəkdən təbrik edirəm. Arzu edirəm ki, bu çiçəklənən Azərbaycanda küsürlər olmasın. Hamı bir-biri ilə barışsın, mehriban olsun. Bir də tezliklə mənim arzum var. Qarabağ müharibəsinə son qoyaq. Biz ona başladıq, biz də ona son qoyaq inşallah. 1992-ci ildə Qarabağda gedən döyüşlərdə bir vətənpərvər insan kimi mənə də nəsib oldu orada vuruşmaq. Həmən qalan qardaşlarımızı, əsgərlərimizi, zabitlərimizi yeni bayram münasibəti ilə təbrik edirəm. Şəhidlərimizin qarşısında baş əyirəm, onların ruhu şad olsun. Gün o gün olsun, Ağdamda o bayrağı biz sancaq, qələbə bayrağı. Mənim yəni bir arzum var, yaşlaşmışam. İnsan bilmir də bugün varsa, bəlkə də bir saatdan sonra yoxam. Arzum budur ki, hamımız mehriban olaq, bir olaq. Siz inanırsınız ki, nə vaxtsa müharibə olar və biz qələbə qazanarıq? Hə, mən o müharibənin əvvəlində görmüşəm. İnşallah sonunu da görəcəm. Yəni, bizim qüdrətli Azərbaycan ordumuz var. Bəs niyə bu vaxta qədər biz hücum etmirik? Yəni, Ulu Öndərin vaxtından, o vaxtdan atəşkəs oldu. Yəni, atəşkəsin də bizə xeyri çox oldu. Çox insanlar tələsir ki, niyə atəşkəs bu qədərsən? Yox, qardaşım, biz atəşkəs dövründə gör nələr qazandıq. Ordumuz əvvəlki ordu deyil. İndi bizim ordumuz dünya üzründə 50-ci yeri tutur. Bu elə belə iş deyil Azərbaycan. Belə bir sual verim. Dünyada 50-ci yerdə olan bir ordunun 27 il torpağı işğal altında, bu 27 il ərzində yüzlərlə əsgər şəhid veribsən. Sizcə o ordunun hansı qələbəsindən, gücündən danışmağa dəyər? Yox, bizim birinci o istəmirik ki, bundan da sonra bu cavanlarımız şəhid olsun. Yəni, biz birinci istəyirik torpaqlarımızı sülh yolu ilə nizamlayaq. Yenə də bizim dəfələrlə prezidentimiz onlara son sözü deyib. Axır son sözümüz bilsən nədir? Qisas qiyamata qalmaz. Azərbaycan xalqı çətin də olsa, gec də olsa qələbə çalacaq inşallah. Biz gör kimin nəsildi? Zamanşirəm, Babəkəm, Nəbiyəm, Koroğluyam. Gör biz hansı nəsildənik. Biz ermənilərdən qorxmuruq və qorxmayacaq da. İnşallah bizim ordumuz qələbə çalacaq o yaxın günlərdə. Ali baş komandan bizə nə vaxt əmr eləsə, biz döyüşə hazırıq. Biz qanunu pozmaq istəmirik. Bir gün desə ki, Allah Məhəmməd gəlir, vallah Qarabağ bizimdir. Mən bu vətəni təmənnasız səhətləm. Təmənnə yox, verilən qiymətdə söhbət. Verilən qiymət, insana qiymət verən birinci Allahdır. O Allah bizə qiymət versin. İkinci də bizim dövlətimiz var. Əgər şəhid ailəsini mümkün kimlərsə incidir, onlar günahlıdır. Kimdir günahlı? Var bilərəkdən incidmək, var bilmərəkdən. Başa düşür. İncidən kimdir? Bax, mən şəxsən kişi kimi danışacaq. Bax, indiyə qədər dövlətdən ev almamışam, miniş avtomobili almamışam, yardım almamışam. Düzdür, mən vətənimi yenə sevirəm, sevəcəm də o vətən mənə təmənnasız olmalıdır. Çünki nədir? Bir şəxs ki, halaldan əmələ gəlibsə, o vətəni sevir. Qaldı şəhid ailələri qarşısında, baş əyirəm, qanunu. Kim pulunu alıbsa, onun halalıdır. Almayıbsa, inşallah görənin alacaq.